Türkiye'de yüksünçler olan da Azerbaycan'dan gelip buraya çatana kimi cemaat çok incidiler yollarda. Ekseriyeti hamı malumdur ki doğrudan da gençler Krasnoyarsk'ta kimi. Eğer saysak belki gençlerden Krasnoyarsk'ta 20 yerde post kurdular. Hamısı da mesela eve böyle bırakmadı cemaatin. Cevini soyurlar, öyle bırakırlar. Kaldı bu tarafa geçen de Zülay İsmail'in köydelerdi. Sordum da bizim yollarda da duran çoktu. Bizim Dahil İşler Nazirliği'nin koşumda durmadı. Nasıl ki Gazetro vardı, korumalıdır. İkası, hiç Gazetro vardı, yanında durmurlar, yollarda durmurlar. Ondan başka, polis idaresinden işçiler durmurlar. Hamısı, orada da malumdur ki, cemaatin incidir. O vaxtlarda indi de çalışırdık ki, ahali çıkmasın buradan. Ancak ahaliye karşı siyasi burada mübarizə gedir yollarda. Yani belə götürürük Bakıda bizim ziyalılar da bu sözü lazımlı yerlərdə deyib ki, Gürcistan Azərbaycanın taleyi Gəncədən Qırmızı Körpüyə kimi, Marmara kimi həll olunur. Yani ki soyuq burada elə bir vəziyyət yaranır ki, burada heç atışma, heç bu Gürcistanın bəzi pis niyyətli insanlarına ehtiyac yoxdur bizim buradan çıxmağımıza. Deməli biz belə bir sıxlıq yarananda, əhalinin ehtiyacı olanda axım olacaq Azərbaycana. Bizi incidən ən böyük budur ki, bizə qarşı bu soyuqluq olmasın Azərbaycan tərəfi. Bizim necə deyək Azərbaycana ümidi oradır. Aydındır. O barədə mən qeyd etmək istəyirəm ki, doğrudan da 94-cü ilin yanvar ayına qədər Gürcistanda vəziyyət həddindən artıq ağır idi. Ona görə ki, məsələn, hamıya məlumdur ki, müharibə gelirdi Abxaziyada və başqa regionlarda. Ona görə də deməli, Gürcistanın öz qoşunu olmadığına görə əhalidən yığırdılar cəmaatı, verirlər əllərinə silah, göndərirdilər müharibə zonasına. Həmən dəstələr də bir həftə orada müharibə döndü. Olursa da gəlirdi 10 gündə buralarda, dinç regionda, harada ki sakitlikdir, başlayırlar. Məsələn, yolları kəsməyə, cəmaatın əlindən maşını almağa, öz adam uğurlamağa, sonra pul tələb edir, geri qaytarmaq. Həmən hadisələrin sonunu biz yanvar ayında qoyduq. Azərbaycan xalqına çatdırmaq lazımdır. Azərbaycanda yaşayan Azərbaycan xalqına ki, doğrudan da bizim məsələ, Daxili İşlər Nazirliyi onu nəzərə alaraq ki, məsələ, Azərbaycanın Daxili İşlər Naziri Heydər Əliyev dəfələrlə xahiş gəlmişdi ki, bizim bu regionda məsələ, əməliyyat işaqlarımızın amma bu cinayətlərə qarşı yanvar ayının 8-də böyük bir əməliyyat işi apardıq Tumanis rayonunda. Həmən əməliyyat işində bir gecədə biz 79 nəfər həbs elədik. 40-a yaxın oğurluq maşın çıxartdıq. Səhv eləmirəmsə sizin idarə Gürlə ateşinləri varmışdır. Və biz bir dəstə tutmuşduq. Deməli, Gürcülərin belə bir Svan deyirlər, belə bir milliyyətləri var, xalqları var. Hansı ki, qəşli kimi dağlıq rayonundan buraya köçəndən bu gözlərini qəşli kimi aparırlar. Həmən o dəstəyi tutandan sonra buraya hücum olmuşdu bizim problemiyə. Güclə onları, məsələn,
qulaqlanmışdılar.